Salam, bugün sizlərlə 504 Absolutely Essential Words kitabından səhifə 21 və 24-də olan sözləri və mətnləri nəzərdən keçirəcəyik. Beləliklə, bugün öyrənəcəyimiz sözlər postpone, təxirə salmaq, consent, razılaşmaq, massive, böyük, iri, capsule, kapsula, bağlı bir qab, preserve, qoruyub saxlamaq, denounce, pisləmək, unique, nadir, unikal, torrent, güclü axın, resent, acıqlanmaq, qəzəblənmək, molest, müdaxilə etmək, gloomy, tutqun və unforeseen, gözlənilməyən, qəfil, gözlənilməyən sözləri ilə tanış olacağıq. Postpone, put off to a later time, delay, yəni sonrakı vaxta saxlamaq, təxirə salmaq, gecikdirmək. The young couple wanted to postpone their wedding until they were sure they could handle the burdens of marriage. Gənc cütlük istədilər öz toylarını təxirə salsınlar və onlar deməli ta o vaxta qədər təxirə salsınlar ki, onlar nikahın yükü ilə bacara biləcək zamana qədər təxirə salmaq qərarına gəldilər. I neglected to postpone the party because I thought everyone would be able to come. Mən partini təxirə salmağa etinasız yanaşdım, çünki düşündüm ki, hər kəs gələ biləcək. The supermarket's owner planned to postpone the grand opening until Saturday. Supermarketin sahibi planlaşdırdı. Deməli, supermarketin açılışını şənbə gününə qədər böyük açılış mərasimini təxirə salmağı planlaşdırdı. Consent, razılaşmaq, agree. My teacher consented to let our class leave early. Mənim müəllimim sinifimizin tez getməsinə icazə verdi. David would not consent to our plan. David bizim planımıza razı olmayacaqdı. The majority of our club members consented to raise the dues. Bizim klub üzvlərinin əksəriyyəti üzvlük haqlarının qaldırılmasına razı oldular. Massive, big and heavy, large and solid, bulky. Böyük, ağır, həcmli. The boss asked some employees to lift the massive box. Boss, müdir xahiş etdi işçilərin bəzilərindən ağır qutunu qaldırsınlar. From lifting weights, Willie had developed massive arm muscles. Ağırlıq qaldırmaqdan Willie deməli böyük qol əzələləri inkişaf etdirmişdi. The main building on the campus was so massive that the new students had trouble finding their way around at first. Universitet şəhərciyinin əsas binası elə böyük, iri idi ki, təzə tələbələr deməli əvvəl ilk anlarda yolu tapmaqda çətinlik çəkirdilər. Capsule. The small capsule contained notes the spy had written after the meeting. Kiçik kapsulada xəfiyyənin iclasdan sonra, görüşdən sonra yazdığı qeydlər saxlanılırdı. A new untested medicine was detected in the capsule by the police scientists. Deməli, polis üçün işləyən alimlər kapsulanın içərisində yeni və sınaqdan keçirilməmiş dərman aşkar etdilər. He explored the space capsule for special equipment. O, xüsusi deməli, cihazlar, ləvazimat üçün kosmik kapsulanın içərisini explored, yəni yoxladı. Preserve, qoruyub saxlamaq. The lawyers wanted to preserve the newest reforms in the law. Hüquqşünaslar qanunda, hüquqda baş verən ən son islahatları qoruyub saxlamaq istədilər. The farmers feel that their rural homes should be preserved. Fermerlər hiss edirlər ki, onların kənd evləri gərək qorunub saxlansın. The outfielders' records are preserved in the Baseball Hall of Fame. Müdafiəçinin rekordları deməli beysbol şöhrət zalında qorunub saxlanır. Denounce, pisləmək. The father denounced his son for lying to the district attorney. Ata rayon hüquqşünasına, rayon vəkilinə yalan söylədiyinə görə oğlunu pislədi. Some people denounced the government for probing into their private lives. Bəzi insanlar hökumətin onların şəxsi həyatına qarışdığına görə pisləyirlər.
etmişdilər. The consumer advocate denounced the defective product being sold. İstehlak vəkili satışda olan defektli, yəni qüsurlu məhsulların satışda olmasını pislədi. Unique. Going to Africa was a unique experience for us. Afrikaya getmək bizim üçün nadir təcrübə idi. The inventor developed a unique method of making ice cream. İxtiraçı dondurma hazırlamanın nadir bir metodunu düzəltdi, inkişaf etdirdi. Albi has a unique collection of Israeli stamps. Albidə İsrail deməli markalarından ibarət nadir bir kolleksiya var. Torrent, yəni axın, sürətli axın, sel, daşqın. A massive rain was coming down in torrents. Şiddətli yağış sel formasında, daşqın formasında gəlirdi. In the debate, a torrent of questions was asked. Debatda çoxsaylı suallar soruşuldu. A torrent of, çoxsaylı, sonsuz sayda. After trying to defraud the public, Lefty was faced with a torrent of charges. İctimaiyyəti aldatmağa cəhd etdiyindən sonra Lefty çoxsaylı ittihamlarla, ittiham sözü, üzləşdi. Çoxsaylı ittihamlarla üzləşdi. Resent, feel injured and angered at, qəzəblənmək. Berta resented the way her boyfriend treated her. Berta oğlan dostunun onunla etdiyi rəftara qəzəbləndi. The earthquake victim resented the poor emergency care. Zəlzələ qurbanı, zəlzələdən zərər çəkmiş şəxs fövqəladə hal zamanı göstərilən qayğının zəif olmasından qəzəbləndi. Columbus resented the fact that his crew wanted to turn back. Kolumb deməli onun öz heyətinin geri qayıtma fikrini, geri qayıtma istəməsini, yəni qəzəblə qarşıladı, qəzəbləndi buna. Molest, müdaxilə etmək. My neighbor was molested when walking home from the subway. Qonşu metrodan evə gedərkən onu narahat etmişdilər. The gang did a thorough job of molesting the people in the park. Gang, yəni cinayətkar dəstə parkdakı insanları narahat etmə işi gördü. Lifeguards warned the men not to molest any of the swimmers. Deməli, lifeguards, yəni can güdənlər, mühafizlər adama xəbərdarlıq etdilər ki, üzgüçülərin heç birinə mane olmasın. Gloomy, qaranlıq, tutqun. My cousin was gloomy because his best friend had moved away. Mənim kuzenim, əmoğlum kədərli idi, çünki onun ən yaxşı dostu köçüb getmişdi. The reason Doris wasn't popular was that she always had a gloomy appearance. Doris'in populyar olmamasının səbəbi o idi ki, o həmişə kədərli bir görkəmdə olurdu. Jones Beach is not so beautiful on a gloomy day. Jones çimərliyi tutqun gündə elə də gözəl görünmür. Unforeseen, yəni gözlənilməyən. We had some unforeseen problems with the new engine. Təzə mühərriklə bizim gözlənilməz problemlərimiz oldu. The probe into the congressman's finances turned out some unforeseen difficulties. Konqresmenin maliyyə hesablarının yoxlanılması, araşdırılması bir çox gözlənilməz çətinliklərin ortaya çıxmasına səbəb oldu. The divers faced unforeseen trouble in their search for the wreck. Dalğıclar qəzaya uğramış gəminin qalıqlarını axtaran zaman gözlənilməz çətinliklərlə üzləşdilər. Və sözlərin işləndiyi mətn The Frozen Future, donmuş gələcək. Dondurulmuş gələcək. The doctors are always devising new cures for diseases that kill people. Həkimlər həmişə insanları öldürən xəstəliklərə qarşı yeni müalicələr yaradırlar. But suppose you are dying from an incurable illness now. Amma güman et ki, sən indi hal-hazırda müalicə olunmaz bir xəstəlikdən ölməkdəsən. If only you could postpone death until a cure was found. Kaş ki, sən müalicə tapılana qədər ölümü təxirə sala biləydin. Now some people are trying to do just that. Və indi hal-hazırda bir çox insanlar məhz bunu etməyə çalışırlar. One young man consented to having his body frozen and placed in a massive capsule in order to preserve it until doctors find a cure for his disease. Bir gənc insan razı oldu ki, onun bədənini dondursunlar və xüsusi böyük kapsula yerləşdirsinlər və onun bədənini preserve, yəni qoruyub saxlasınlar ta o vaxta qədər ki, həkimlər onun xəstəliyi üçün müalicə tapsınlar.
tapsınlar. Some people have denounced this unique experiment with a torrent of angry words. Bir çox insanlar bu qeyri-adi təcrübəni çoxsaylı acıqlı sözlərlə, qəzəbli sözlərlə pisləmişlər. They resent human attempts to molest the natural order of life and death. Onlar deməli insanın deməli onlar həyatla ölüm arasında olan təbii ardıcıllığa müdaxilə etmə cəhdlərinə görə insan müdaxiləsini pisləmişlər. Yəni buna qəzəbli reaksiya vermişlər. There is also a gloomy fear that the world is already overcrowded and that people have to die to make room for those who are about to be born. Və həmçinin tutqun bir qorxu da vardır, anlaşılmaz bir qorxu da vardır ki, dünya artıq overcrowded, yəni insanlarla doludur həddən artıq və insanlar ölməlidirlər ki, doğulacaq insanlar üçün məkan verə bilsinlər. If the experiment works, unforeseen problems undoubtedly will arise. Əgər eksperiment, təcrübə işə yarasa, onda gözlənilməz problemlər şübhəsiz ki, yaranacaq. Və bir də səhifə 24-də olan yeni sözlər, exaggerate, şişirtmək, həddən artıq vurğulamaq, amateur, həvəskar, mediocre, orta dərəcədə, mülayim dərəcədə, variety, müxtəliflik, valid, həqiqi, doğru, sübutlara əsaslanan, survive, sağ qalmaq, yaşamaq, weird, qəribə, prominent, görkəmli, vacib, security, təhlükəsizlik, bulky, həcmli, iri, reluctant, könülsüz və obvious, aydın. Exaggerate, şişirtmək, həddən artıq vurğulamaq. He wasn't trying to deceive you when he said that his was the best car in the world. He was just exaggerating. O, sənə deyəndə ki, onun maşını dünyada ən yaxşı maşındır, o səni aldatmağa çalışmırdı. O sadəcə şişirdirdi. The bookkeeper exaggerated her importance to the company. Mühasib özünün şirkət üçün vacibliyini şişirdirdi. When he said that O'Neill was 8 feet tall, he was undoubtedly exaggerating. Nə zaman ki, o dedi ki, O'Neill 8 fut hündürlükdədir, şübhəsiz ki, o bunu şişirirdi. Amateur, həvəskar. The amateur cross-country runner wanted to be in the Olympics. Həvəskar, deməli, ölkədən ölkəyə qaçıcılıq edən şəxs Olimpiya oyunlarında olmaq istəyirdi. After his song, Don was told that he wasn't good enough to be anything but an amateur. Mahnını oxuduqdan sonra Dona deyildi ki, o adi bir həvəskardan başqa bir şey deyildir. Professional golfers resent amateurs who think they are as good as the people who play for money. Peşəkar golf oynayanlar deməli həvəskarları sevmirlər, onlara qəzəbli olurlar. Bu həvəskarlar hansı ki düşünürlər ki, pulla oynayan oyunçular qədər yaxşı olduqlarını düşünürlər bu həvəskarlar və peşəkar golfçular da onları qəzəblə qarşılayırlar. Mediocre. After reading my composition, Mrs. Evans remarked that it was mediocre and that I could do better. Mənim inşamı oxuduqdan sonra esseyimə Mrs. Evans belə qeyd etdi ki, o orta şəkildədir və mən bundan daha yaxşısını edə bilərdim. Howard was a mediocre scientist who never made any unique discoveries. Howard orta dərəcəli bir alim idi və heç bir qeyri-adi nadir kəşflər etməmişdi. The movie wasn't a great one. It was only mediocre. Film əla bir film deyildi. O sadəcə orta dərəcəli bir film idi. Variety, müxtəliflik. Eldorado restaurant serves a wide variety of foods. Eldorado restoranı geniş müxtəlifliyə malik yeməklər xidmət edə bilir. The show featured a variety of entertainment. Show müxtəlif əyləncələr təqdim etdi. He faced unforeseen problems for a variety of reasons. O müxtəlif səbəblərdən gözlənilməz problemlərlə üzləşdi. Valid, doğru, həqiqi, sübutlara, faktlara əsaslanan. The witness neglected to give valid answers to the judge's questions. Şahid hakimin suallarına doğru əsaslandırılmış cavablar verməyə etinasızlıq göstərdi. Rita had valid reasons for denouncing her father's way of life. Rita atasının həyat tərzini pisləyərkən onun sübutlara əsaslanan bir səbəbləri var idi. When they presented valid working papers, the foreman consented
to hiring him immediately. Nə zaman ki Dave doğru iş sənədlərini təqdim elədi, rəhbər onu dərhal işə götürməyə razı oldu. Survive sağ qalmaq. It was uncertain whether we could survive the torrent of rain. Qeyri-müəyyən idi, naməlum idi ki, biz leysan yağışından sağ qalacaq ya yox. Some people believe that only the strongest should survive. Bəzi insanlar inanırlar ki, yalnız ən güclülər sağ gərək sağ qalsınlar. The space capsule was built to survive a long journey in space. Kosmik kapsula inşa edilib ki, kosmosa uzun səyahətdə sağ qala bilsin, dözə bilsin. Weird, qəribə, mysterious, sirli. She looked weird with that horrible makeup on her face. Sifətində dəhşətli makyajlarla o çox qəribə görünürdü. Alan felt that weird things were starting to happen when he entered the haunted house. Ruhlar gəzən evə daxil olarkən Alan hiss etdi ki, qəribə şeylər baş verməyə başlayır. Becky had a weird feeling after swallowing the pills. Həbləri utduqdan sonra Becky özünü qəribə hiss etməyə başladı. Prominent, well-known, tanınmış, important, vacib. My client is a prominent business person. Mənim müştərim vacib, tanınmış bir biznes adamıdır, iş adamıdır. Napoleon is a prominent figure in the history of France. Fransa tarixində Napoleon görkəmli bir xadimdir. Her violet eyes were the prominent feature of the model's face. Bənövşəyi gözləri modelin sifətinin çox vacib xüsusiyyətləri idi. Security, təhlükəsizlik. Our janitor likes the security of having all doors locked at night. Bizim qapıçımız gecə bütün qapıların qıfıllanması təhlükəsizliyini xoşlayır. When the president travels, strict security measures are taken. Nə zaman ki prezident səyahət edir, sərt təhlükəsizlik tədbirləri görülür. Pablo wanted to preserve the security of his lifestyle. Pablo öz həyat tərzinin təhlükəsizliyini qoruyub saxlamaq istədi. Bulky, həcmli. Charlie and Morty removed the bulky package from the car. Charlie və Morty deməli böyük həcmdə olan bağlamanı maşından götürdülər. The massive desk was quite bulky and impossible to carry. Nəhəng stol tamamilə həcmli idi, ağır, böyük idi və onu daşımaq qeyri-mümkün idi. His client wanted an item that wasn't so bulky. Olsen told us. Olsen bizə dedi ki, onun müştərisi çox da həcmli və böyük olmayan bir əşya istəyir. Reluctant, könülsüz. It was easy to see that Herman was reluctant to go out and find a job. Hermanın evdən çıxaraq özünə bir iş tapmasına könülsüz olması, yəni bunu görmək çox asan idi ki, Herman könülsüzdür bunu etməyə. The patient was reluctant to tell the nurse the whole gloomy truth. Xəstə bütün bu tutqun həqiqəti tibb bacısına deməkdə könülsüz idi. I was reluctant to give up the security of family life. Mən ailə həyatımın təhlükəsizliyini ələ verməkdə könülsüz idim. Obvious, aydın, easily seen or understood. Asan görünən və başa düşülən. It was obvious that the lumberjack was tired after his day's work. Aydın idi ki, odunçu bir günlük işdən sonra yorğundur. The fact that Darcy was a popular boy was obvious to all. Darcy'nin populyar oğlan olması faktı hamıya aydın idi. The detective missed the clue because it was too obvious. Detektiv bu dəlili ötürdü, çünki o çox aydın bir dəlil idi. Və öyrəndiyimiz sözlərin istifadə olunduğu mətn the guitar, gitara. It is impossible to exaggerate the popularity of the guitar. Gitaranın populyarlığını şişirtmək qeyri-mümkündür. One out of every 4 amateur musicians in the United States plays the guitar. Birləşmiş Ştatlarda hər 4 həvəskar musiqiçidən biri gitara ifa edə bilir. Even a mediocre player can produce a variety of music with this unique instrument. Hətta orta bir ifaçı belə bu nadir alətdən istifadə edərək çox müxtəlif musiqilər yarada bilir. Trying to find valid reasons for the guitar's ability to survive through the years isn't hard. Gitaranın illərdən keçib necə sağ qalması, necə bu günümüzə qədər gəlib çatması bacarığının səbəblərini
onlar üçün tutarlı səbəblər tapmağa çalışmaq elə də çətin deyil. One weird theory by a prominent musician states that guitarists find security hiding behind the bulky instrument. Bir qəribə, sirli bir nəzəriyyə var və o görkəmli bir musiqiçi tərəfindən irəli sürülüb və burada deyilir ki, gitaristlər özlərinin bulky instrument, yəni həcmli, böyük, iri musiqi alətlərinin arxasında gizlənərək özlərinə təhlükəsiz yer tapırlar. But most people are reluctant to accept this idea because there are more obvious reasons for playing a guitar. Lakin əksər insanlar bu ideyanı qəbul etməyə könülsüzdürlər. Çünki gitara çalmaq, gitara ifa etmənin çox aydın səbəbləri vardır. It can be carried anywhere, it is inexpensive to buy and only a few lessons are required to learn to play it well. Bu gitaranı hər yerə, istənilən yerə daşımaq mümkündür. O qədər də bahalı deyil almaq üçün və yalnız bir neçə dərs kifayət edir ki, gitarada yaxşı çalmağı öyrənəsən. Beləliklə səhifə 21 və səhifə 24-də olan yeni sözlərlə tanış oldu və onların işləndiyi mətnlərə nəzər saldı. Exaggerate şişirtmək, amateur musician, həvəskar musiqiçi, mediocre player, orta bir ifaçı, a variety of music, müxtəlif musiqilər, a unique instrument, nadir musiqi aləti, valid reasons, yəni faktlara əsaslanan səbəblər, survive, sağ qalmaq, weird theory, qəribə nəzəriyyə, prominent musician, görkəmli musiqiçi, state, bildirmək, göstərmək, find security, hiding behind the bulky instrument, həcmli musiqi alətinin arxasında gizlənərək təhlükəsizlik tapmaq, reluctant to accept, qəbul etməkdə könülsüz olmaq, obvious reasons, aydın səbəblər, inexpensive to buy, almaq üçün ucuz olmaq və are required, tələb olunmaq, to learn to play, ifa etməyi öyrənmək deməkdir. Beləliklə, diqqət elədiyinizə görə, vaxt tapdığınıza görə sizə dərin təşəkkürümü bildirirəm. Lütfən like atmağı və abunə olmağı unutmayın. Çox sağ olun.